bazarlarda yerli məhsul demək olar ki, yoxdur və istehlak idxal hesabına qarşılanır. Bu məhsullar ümumiyyətlə xaricdən gətirilir, yoxsa öz məhsuldur? Yox, çoxu xaricdən gəlir. Çox gəlir. Niyə? Yerli mal yoxdur da indi, yox dərəcəsindədir. Mənə elə gəlir ki, yerli məhsul daha keyfiyyətlidir. Bu vəziyyətdən nə satıcılar, nə də alıcılar məmnundur. Əslində, yerli meyvə bazara may ayının ikinci yarısından daxil olmağa başlayır. Elə qiymətlərdə də ucuzlaşma bu zaman baş verməlidir. Amma fermerlərin dediyi kimi, qıtlıq olsa, bu il meyvə əl yandıracaq. Hazırda bazardakı meyvələr xaricdən idxal olunur. Bir müddət sonra bu məhsulların yerini yerli məhsullar əvəz edəcək. Bu da qiymətlərə öz təsirini göstərəcək. Hökumətdə isə narahatçılığı əsas görmürlər. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Sabir Vəliyev deyir ki, bazarda qıtlıq gözlənilmir. Üstəlik, idxal olunan məhsulların qiyməti də rəqabət şəraitində özünü tənzimləyəcək. Meyvəçinin qiyməti bağlıdır, istehsalla bağlıdır. Bu il ümumiyyətlə hava şəraiti imkan verir ki, meyvə istehsalı artsın Azərbaycanda. Artım da artan kimi qiymətin ümumiyyətlə qalmasına imkan yaramayacaq. Əksinə azalmalıdır.